çalışsın. Hemen mikrofon yapsınlar. Uca olasınız, hem şifa böyle güllerin içinde olasınız. Ama en vacip gülsüz olasınız. Çok sağ olun. En birinci gülsüz olasınız. Çok minnettar. Buradan da bir tane güzel bir tortumuzu size. Tebrik ederim. Tebrik ediyorum. Tezer adından. Çok sağ olun. Murat hem şifa uca olasınız. Tezer benim ikincisiydi. Ben burada çok hoşbaktım. Ben efirden de dedim, yine deyirəm. Yeryüzünde Allah bəxtimə çok güzel şeyler yazıb. Anamdır, evlatlarımdır və yeryüzünün ən gözəl iş mühidini mənə yazıb. Yeryüzünün ən yaxşı rəhbəri mənim rəhbərim, dostumdur, qardaşımdır və kollektivi. Sizin bu diqqət, insanın 400-500 işçisi olar və hər birinə ayrılıqda diqqət ayıraq. Murat Məhəmmədov. Biz sizə minnətdarıq, həmişə uca olun. Siz də, heyətimiz də, bizim əziz dostlarımız da həmişə uca olar. Çox sağ olun. Uğurlar olsun. Yorulmayasınız, gündəlik efirdən yorulmayasınız. Sağ olun, var olasın. Sağ olun. Sağ olun.